Son 24 saatda günəşdə kiçik radiasiya fırtınası baş verib. Bu fırtınanın yer planetində maqnit qırğılmasına səbəb olacağı gözlənilir. Bununla bağlı məlumatı The Watchers saytı yazıb. Sayt yazır ki, orta hesabla hər günəş siklində təxminən 50 kiçik günəş radiasiya fırtınası baş verir və bunun nəticəsində yerə doğru proton axınları güclənir. Sinoptiklər martın 18-də proton axınının normal səviyyəyə qayıdacağını gözləyirlər. The Watchers-ın şərhinə görə, gün hələ baş verən partlayışlardan sonra yerdə növbəti maqnit qasırğası müşahidə ediləcək. Bu müddətdə insanlarda yuxusuzluq, baş ağrıları, ürəkbulanma, xroniki xəstəliklərin kəskinləşməsi kimi problemlər müşahidə oluna bilər.